vaxtınız xeyir, Yurd Televiziyasının müsahibə rubrikasının qonağı Vergilər Nazirliyi Vergi Siyasəti və Strateji Araşdırmalar Baş İdarəsinin rəisi Akif Musayevdir. Söhbətimizin mövzusu son dönəmlərdə vergi sistemində aparılan islahatlar, elektron xidmətlərin tətbiqi və bu sistemin şəffaflaşdırılması istiqamətində atılan addımlardır. Salam, xoş gördük Akif. Salam, xoş gördük. Vergi sistemi Azərbaycanda elektron hökumətinin qurulmasının mühüm tərkib hissələrindəndir və bu son dövrlərdə xüsusilə iki istiqamətdə təbliğ olunur. Birincisi, elektron xidmətlərin tətbiqi, digəri bu sistemdə şəffaflığa nail olmaq, konkretləşdirsək, korrupsiyanın qarşısını almaq. Hər iki istiqamətdə hansı konkret nəticələr var? Bu tədbirlərin əsas məqsədi vergi ödəyiciləri ilə vergi orqanı əməkdaşlarının vergi sisteminin bilavəsdə birbaşa ünsiyyətinin aradan qaldırılması, yəni bu isə sözsüz ki, bu ünsiyyət nəticəsində baş verən negativ halların aradan qaldırılması, şəffaflığın təmin olunması istiqamətində aparılan addımlarıydı. Bu günləri demək olar ki, bütün hesab fakturalar elektron şəkildə təqdim olunur. Bu təxminən 98,9% deməkdir. Bütün hesab fakturalar. Yəni, bu günləri 1,5 milyon hesab faktura elektron şəkildə ötürülür. 1,2 milyon bəyannamə elektron şəkilində təqdim olunur. Vergi ödəyicilərinin bütün müraciətlərinin hamısı elektron qaydada qəbul olunur və onlara müraciətlərinin, sorğularının hansı mərhələdə olduğu haqqında 3 gün müddətinə məlumat verilir. Və vergi ödəyicisi, vergi orqanına müraciət edən vətəndaş istənilən vaxtı onun müraciətinin hansı icra mərhələsində olduğu haqqında ətraflı məlumat əldə etmək imkanına malik.